Vaşinqton razılaşmasından sonra Cənubi Qafqazda dəyişən gündəliyin əsas istiqamətlərindən biri də iqtisadi və nəqliyyat bağlantılarıdır. Sülhün təmin olunması, region ölkələri arasında yeni əlaqələrin qurulması, kommunikasiyaların açılması və Azərbaycanın tranzit imkanlarının genişlənməsi üçün yeni perspektivlər yaradır. Cənubi Qafqazda sabitliyin əbədi olması üçün, sülhün əldə olunması üçün, eyni zamanda əlaqələrin qurulması üçün təkcə siyasi sabitlik fonunda deyil, həm də iqtisadi əlaqələrin kifayət qədər mühüm aspektləri, detalları müzakirə olunubdur və artıq zaman bir ildir bizi ayırır və bu danışıqlar fonunda müxtəlif bu danışıqların əldə olunmuş, belə deyək ki, razılaşma əsasında müxtəlif yenə proseslər uğurla inkişaf etməkdədir. Vaşinqton razılaşmasının əsas gözləntilərindən biri də regional kommunikasiyaların genişləndirilməsidir. Naxçıvanın coğrafi mövqeyi bu baxımdan yenidən ön plana çıxır. Kommunikasiya xətlərinin inkişafı Muxtar Respublikanın tranzit və logistik imkanlarının genişlənməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Bu yeni mərhələnin ən mühüm istiqamətlərindən biri Zəngəzur dəhlizi ilə bağlı proseslərdir. Dəhlizin açılması Azərbaycanın Naxçıvanla quru bağlantısının bərpası ilə yanaşı, şərq-qərb nəqliyyat marşrutlarının genişlənməsi baxımından da mühüm əhəmiyyət daşıyır. Bu dəhlizin açılması qaçılmazdır və hökmən bu dəhliz açılacaq və siyasi baxımdan artıq qərar mövcuddur. 8 avqust tarixi 25-ci ildə Vaşinqton razılaşması və digər regionda Cənubi Qafqazda sülhün əbədi olması ilə bağlı, sülh sazişinin imzalanması ilə bağlı mühüm detallar müzakirə olunub və vacib addımlar atılıb artıq siyasi qərar verir. Qalır praktik işlər, bunun icra olunması ilə bağlı. Azərbaycan artıq bunun demək olar ki, bu prosesin yekunlaşdırıb, demək olar həm dəmir yol nəqliyyat xətti ilə, eyni zamanda avtomobil quru nəqliyyat yolu xəttinin inşası ilə bağlı çox mühüm addımlar atıb və bu baxımdan Amerikanın müvafiq şirkəti tərəfindən Ermənistanda Zəngəzur dəhlizinin Ermənistan ərazisində mövcud olan o qısa o hissənin təmir olunması, inşa olunması və yenidən istismara verilməsi ilə bağlı maliyyə dəstəyinin göstərilməsi, icra proseslərinin həyata keçirilməsi ilə bağlı proses artıq getməkdədir. Zəngəzur bağlantısının reallaşması orta dəhlizin imkanlarını da genişləndirə bilər. Regionun alternativ nəqliyyat marşrutları axtarılan bir dövrdə mühüm coğrafi mövqedə yerləşməsi Azərbaycanın tranzit və logistika imkanlarını artırır. Bu razılaşmanın ümumi region üçün çox geniş əhəmiyyəti var və qlobal aləm üçün əhəmiyyəti var. Məsələn, orta dəhlizin şaxələndirilməsi üçün çox əhəmiyyətlidir. Çünki bugün dünyada o gedən proseslər və bütün dünyanı, bütün güc dövlətlərini məcbur edir ki, alternativ yollar axtarsınlar. Və əgər burada sülh imzalanırsa, münaqişə tamamilə bu formatda həll olursa, Trip dəhlizi dediyimiz Zəngəzur dəhlizi açılırsa, onda Avropa və Asiya arasında əlaqələr daha da deməli genişlənmiş olur. Yük daşınmalar, regionun inkişafı, burada logistika mərkəzləri yaranılır, sənaye müəssisələr yaradılır, tranzit gəlirləri artır. Yeni bağlantılar yalnız nəqliyyat imkanları deyil, regionun iqtisadi xəritəsini də dəyişə bilər. Azərbaycanın enerji, nəqliyyat və logistika sahələrində artan rolu ölkənin beynəlxalq tərəfdaşlıq imkanlarını genişləndirir. Vaşinqton görüşündə əlbəttə ki, Amerikanın mövqeyi də siyasi və təbii ki, mövqeyi kifayət qədər önəmlidir və Amerika regionda Cənubi Qafqazda sülhün təmin olunması, sülhün əbədi olması üçün kifayət qədər mühüm addımlar atıbdır və bu baxımdan bu 8 avqust tarixi hesab edirəm görüşlərdən biridir və region Cənubi Qafqazın həyatında yeni bir dönəmin başlanğıcının təmin edən siyasi qərarların biridir. Biz bugün həqiqətən də tarixi bir günə şahidlik edirik. Təhlükəsizlik, sabitlik, sülh, Cənubi Qafqazda sülh, iqtisadi imkanlar, sərmayələr, enerji təhlükəsizliyi və bir sıra digər mövzular üzrə. Beləliklə, Vaşinqton razılaşmasının yaratdığı yeni mərhələ siyasi nəticələrlə yanaşı, regional iqtisadi inteqrasiya və nəqliyyat bağlantıları üçün də yeni imkanlar açır. Cənubi Qafqazda qarşıdurma ilə xarakterizə olunan uzun dövrün yerini isə əməkdaşlıq, tranzit və iqtisadi inkişaf perspektivləri tutur.